Qubadlı rayon icra hakimiyyətinin təşkilatçılığı ilə Bakı şəhəri 2-ci Fəxrəxi xiyabanda 27 sentyabr 2020-ci il tarixində başlanmış Vətən müharibəsində torpaqlarımızın azadlığı uğrunda igidlik göstərən Vətən müharibəsinin şahidi Azərbaycan Silahlı Qüvvələrinin mayoru Əliyev Elçin Bayramovlunun anım günü tədbiri keçirilib. Tədbirdə rayon icra hakimiyyətinin başçısı Malik İsakov, hüquq mühafizə orqanları, Müdafiə Nazirliyinin əməkdaşları, idarə, müəssisə və təşkilat rəhbərləri, Yeni Azərbaycan Partiyası Qubadlı rayon təşkilatının rəhbərliyi, icra hakimiyyətinin məsul işçiləri, şəhidlərimizin ailə üzvləri, yaxınları, döyüş yoldaşları və ictimaiyyət iş nümayəndələri iştirak ediblər. Əvvəlcə torpaqlarımızın bütövlüyü uğrunda canından keçmiş vətən oğullarının xatirəsi 1 dəqiqəlik sükutla yad edilib. Hərbi orkestrinin ifasında dövlət himni səsləndirilib. Şəhidimizin ziyarətinə gələnlər məzarə üzərinə əklil və güldəstələri qoyublar. Şəhid Elçin Əliyevin ruhuna dualar oxunub, eyni zamanda vətənpərvərlik mövzusunda və şəhidlərimizin ruhuna həsr olunmuş şeirlər səsləndirilib. Şəhid edimizin anası Adilə Əliyeva göstərdikləri diqqət və qayğıya görə Ali Baş Komandan Prezident İlham Əliyevə, birinci vitse prezident Mehriban Əliyevaya öz minnətdarlığını bildirdi. Qeyd edək ki, Əliyev Elçin Bayramoğlu 16 iyul 1975-ci ildə Qubadlı şəhərində anadan olub. Ehtiyatlı olan zabit 1 oktyabr 2020-ci ildə ən saylı hərbi hissədən könüllü olaraq vətən müharibəsinə yollanıb. Hadrudda, Xocavənddə, Şuşada gedən döyüşlərdə fəal iştirak edən igidlərdən biri olur. 7 noyabr 2020-ci ildə sinəsindən 3 güllə yaralanıb alsa da bir gün yaralı vəziyyətdə döyüşür. O 9 Noyabr 2020-ci ildə Şuşada gedən döyüşlərdə qəhrəmanlıq göstərərək şəhidlik zirvəsinə ucalır. Bakı şəhəri 2-ci Fəxr xiyabanda dəfn olunub. Azərbaycan Respublikası prezidentinin sərəncamları ilə Mayor Əliyev Elçin Bayramov oğlu ölümündən sonra vətən uğrunda, döyüşdə fərqlənməyə görə, Qubadlının azad olunmasına görə, Füzulinin azad olunmasına görə, Şuşanın azad olunmasına görə medalları və Rəşadət ordeni ilə təltif edilib. Ailəli idi, 3 övladı var. Allah rəhəm əla sənsən